Elə bir evdə dünyaya gəlib ki, o ev Peyğəmbərin evi olub. O ev Fatimə Zəhra İmam Əlinin evi olub ki, o evə hər gün Allahın mələkləri nazil olub, Allahın müqəddəs kitabı o evdə tilavət olunub. Həqiqi bir kamil insan səviyyəsində yetişdirməkdən ötürü bir dinin qalmasında rolu olmuşdur. Bu əsasdır. Bismillahirrahmanirrahim. Salam, mühtərəm izləyicilər, hər vaxtınız xeyirli olsun. 114 TV nefrində mənəvi dəyər proqramını izləyirsiniz. Bugün çox əziz günlərdən bir gündür müsəlman aləmində, İslam aləmində. Əziz Peyğəmbərimiz Həzrəti Muhammed Mustafa sallallahu aleyhi və aleyhi və səlləmin nəvəsi İmam Hüseyn aleyhissalamın mövlud günüdür bu münasibətlə. Hər birinizi təbrik edirik, bayramınız mübarək olsun. Ümumiyyətlə, mübarək Şaban ayında mövludlar çoxdur. Elə bu ərəfələr mövludlar ərəfəsidir. İnşallah elə bu barədə danışacaq həm söhbətim. Qafqaz Müsəlmanları İdarəsinin Qazlar Şurasının üzvü, Təzəpir Məscidinin imamı Hacı Şamil Rəsulovdur. Salamlayıram Hacı sizi, xoş gəlmişsiniz. Bayramınız mübarək olsun. Bismillahirrahmanirrahim. Biz də sizi kollektivi, Azərbaycan xalqını və bütün dünya müsəlmanlarını bu gözəl bayram münasibəti ilə, xüsusilə İmam Hüseyn əleyhissalatu vəssalamın mövlüdü, doğum günü münasibəti ilə təbrik edirik. Çünki İmam Hüseyn elə bir şəxsiyyətdir ki, Peyğəmbərimiz onun haqqında dediyi sözlərdən birini əgər qeyd eləsə ki, Peyğəmbərimiz buyurur ki, Hüseynun minni və ənə minhu. Hüseyn məndəndir və mən də ondan. Əhəbballahu mən əhəbbə Hüseynə. Hər kəs İmam Hüseyni sevsə, Allah təala da onu sevər. Bu cümlə özü kifayətdir ki, İmam Hüseyn əleyhissalatu vəssalamın şəxsiyyətini bütün dünyaya bəyan etsin. Ona görə də belə bir şəxsiyyətdən danışmaq doğrudan da güc istəyir, elm istəyir, onu gözəl şəkildə dərk eləmək istəyir. Qismət oldu, bu illərdə bizə nəsib oldu. İndi biz də öz bildiklərimizdən İmam Hüseynin əhatəsində dövr edərik ki, aldıqlarımızdan o töhfəni ki almışıq ondan, onu ki o hiss eləmişik ondan sizlərə bəyan edəcək. İmam Hüseyn kimi bir şəxsiyyət elə bir evdə dünyaya gəlib ki, o ev Peyğəmbərin evi olub. O ev Fatimə Zəhra İmam Əlinin evi olub ki, o evə hər gün Allahın mələkləri nazil olub, Allahın müqəddəs kitabı o evdə tilavət olunub. Və belə bir evdə, belə bir şəxsiyyətin dünyaya gəlişi, o şəxsiyyətin nə qədər pakizə, uca və ali bir şəxsiyyət olduğunu bir daha bizə ümumi dünyaya göstərir. Çünki İmam Hüseyn əleyhissalatu vəssalam şəxsiyyət olaraq birinə baxdığımızda o tək müsəlmanlara deyil, bütün dünya insani keyfiyyətləri istəyən hər bir şəxs, azadlığı axtaran hər bir şəxs ona qayıdıb ondakı öz nümunəsini götürə bilər. O şəxsiyyətdə çoxlu nümunələr var ki, o dünyanı xilas edə bilər. Dünyanı xilas edə bilər. Ona görə də İmam Hüseynin həyatı, onun dünyaya gəlişi, düzdür İmam Hüseyn əleyhissalatu vəssalamın dünyaya gəlişi, bugünkü biz bayram kimi qeyd edirik, rəvayətlərdə var ki, Həzrəti Peyğəmbərimizin qucağına İmam Hüseyn əleyhissalatu vəssalam verdiyi də o Peyğəmbərimiz ağladı. Niyə? Çünki onun başına gələn o müsibətləri, hansı ki öz ümməti tərəfindən onun başına o ümmətlər, o müsibətlər çəkiləcəkdi. Ona görə Peyğəmbərimiz ağladı. Ancaq digər bir tərəfdən baxanda bugün dinimizin mövcud olması və biz də öz dini qayda qanunlarımıza əməl etməmiz məhz İmam Hüseynin bərəkətindəndir. İmam Hüseynin o şəxsiyyətin dünyaya gəlişindən bir paydır. Çünki Peyğəmbərimiz ki, o hədisdə ki, buyurur ki, deyir ki, Hüseyn məndəndir və mən də Hüseyndən. Sanki Peyğəmbərimiz bəyan edir ki, dinimizin gəlişi ki, Allah təala mənim tərəfindən bu bəşəriyyətə çatdırdı. İmam Hüseyn də onun saxlanmasında böyük bir rolu olacaq ki, sanki mənim qalmış o misiyamın yarısı orada tamamlanacaq. Çünki bu misiya özü ilahi bir dinin bəşəriyyətə çatdırılması idi ki, və bəşəriyyətin də xilası məhz bu dindən asılı idi. Necə ki, hədislərdə var, İmam Əli əleyhissalam buyurur, deyir ki, Peyğəmbərimizin vücudu bütün dünya insanları üçün ən böyük bir hüccətdir. Və Qur'an-ı Kerim və bu bəşər üçün ən böyük
hikmətli bir kitabdır. Ona görə də bu ikisinin vücudunu tamamlamaq məhz İmam Hüseyn əleyhissalatu vəssalamın üzərinə düşmüşdür. Bugün əgər insanlıq varsa, insani keyfiyyətlər varsa və İslam dini bütün dinlərdən öncədirsə, istər əxlaqi tərəfdən, istər əhkamlar tərəfindən, istər dünyaya gözəl bir yol göstərmək baxımından və bu məhz İmam Hüseyn əleyhissalatu vəssalamın o Kərbəladakı olan şəhadətindən başlayır. Ona görə də biz İmam Hüseyn əleyhissalatu vəssalamın hələ həyatda olkən, o dünyaya gəlişindən sonra ki, onun o yaşayışına fikir versək, onun əxlaqına, onun davranışına, onun təvazökarlığına fikir versək, görürük ki, bu şəxsiyyət hər dövrdə öz parlaqlığını qoruyub saxlayıb. Ona görə də İmam Hüseynin biz təvazusuna baxsaq, görürük ki, rəvayətlərdə var ki, bir gün İmam Hüseyn əleyhissalatu vəssalam küçədən keçirdi, gördü ki, miskinlər özünə süfrə açıb orada yemək yiyir. Hansı ki, miskin şəriətdə fəqirdən fərqi bundan ibarətdir ki, fəqir o şəxsa deyilir ki, onun həm bugün səhər yeməyi varsa günortaya da ümidi var, axşam yeməyinə də ümidi var. Miskin isə bir vədə yemək yesə digər bir vədəyə nə olacağından ümidsizdir. Və İmam Hüseyni onlar süfrəsinə dəvət etdilər. İmam Hüseyn atdan düşdü və onlarla bir süfrəyə oturdu. Dedi, əgər bu sədəqə olmasaydı, mən də sizinlə bahəm bu yeməkdən faydalanacaqdım. Ona görə sədəqə ki, üçün imamlara, Peyğəmbər övladlarına yemək haramdır, qadağandır. İmam Hüseyn buyurdu ki, mən ki sizin dəvətinizi qəbul etdim, indi siz də mənim dəvətimi qəbul edin. Ondan sonra onları evinə apardı və onları yedizdirdi. Və bunun kimi hadisələr İmam Hüseyn əleyhissalatu vəssalamın həyatında çox baş verib ki, bir insan olaraq, məqamından aslı olmayaraq o fəqirlərə öz ehtiramını göstərib, onlardan hətta bir süfrədə yemək yeməyə razı olmağını bəyan edir. Ona görə bu şəxsiyyətin biz həyatına baxsaq, öz həyatı dövründə istər Allah Teala Qur'an-ı Kerimdə ki, buyurur ki, İnnəma yuridullaha liyuzhibə ənkuma rissə əhləl beyt və yutəhirəkum təthira. Həmin Allah Teala'nın iradəsi, əzmi istəyir ki, bu ailəni Peyğəmbərin əhli beytini paç qərar verə, həmin üzvlərdən biri məhz İmam Hüseyn əleyhissalatu vəssalamdır. Mübahilə ayəsində baxsaq görürük ki, o ki Peyğəmbərimiz Nəcran məsihiləri ilə o ki mübahiləyə çıxmışdı ki, öz dininin haqq olmağını isbat edirdi. Peyğəmbər əleyhissalam Quran ayəsində əsasən öz övladlarını qeyd edəndə həmin övladlardan biri İmam Həsən idi, biri İmam Hüseyn. Əbna ana, bəli. O ayədə o ki buyurur ki, Əbna ana bizim övladlarımız və sizin övladlarınız. Həmin Əbna anada məqsəd İmam Həsən və İmam Hüseyndir ki, bəli. Və ona görə də biz İmam Hüseyn əleyhissalamın həyatda olduğu dövrlərinə baxsaq, görürük ki, İslamın ən mühim işlərində həmişə İmam Hüseyn əleyhissalam orada bir üzv olub. Ki, birinci, Allahın o paçlıq istədiyi, o iradəsi ki, istəyir ki, əhl-i beyt paç ola, o paç üzvlərdən biri də İmam Hüseyndir. O ki, İslamla qeyri-müsəlmanlar arasında, yəni Xristiyan dini arasında ki, İslamın həqiqətini ispat etmədiksə, orada İmam Hüseyn vardır. Sonunda da İslamın aradan tam gedməsi içsə, orada da İmam Hüseyn vardır. İmam Hüseyn sonunda öz qanı ilə, öz şəhadatı ilə, öz fədakarlığı ilə bu İslam dininin bugünə qədər bütün müsəlmanlara gətirib çatdırılmasında ən böyük vasitə idi. Ona görə də biz bu şəxsiyyətin həyatına baxanda görürük ki, bu şəxsiyyət çox ali bir şəxsiyyətdir. Bu dünyaya gəlişindən ta son nöqtəsinə qədər o İslamın gəlişini və onun qalmasını təmin etmişdir. Ona görə bu əsas bir məsələdir. Maraqlıdır ki, Hacı, yəni Həzrəti İmam Mehdi Əcəllahu Teala Fərcəhu Şərif də zuhur edərkən gələndə deyəcək ki, mən Hüseynin oğluyam. Maraqlıdır, özünü Həzrəti Hüseynlə tanıdacaq. Çünki Həzrəti Hüseyni bütün dünya artıq demək olar tanıyır. Bəli. Yəni onun elə bir dənə ərbəyinə baxsaq, o dünyaya bəhs eləyir ki, bilirsiniz, şəxsiyyət olaraq biz baxanda ki, Əimmə Ətharın və İmam Hüseynin ki, hətta İmam o zaman əleyhissalamın da İmam Hüseynə nisbət verməsi bir daha silsilə imamatı, əgər baxdığımızda da İmam Hüseyn əleyhissalamın zürriyyəsindən gələn xəttdir. Və İmam Hüseyn əleyhissalamın sanki biz işinə baxdıqda,
sanki İsmail Aleyhisselam'ın işini tamamladı. Hansı ki İsmail Aleyhisselam'ın orada kurban kesilmesiyle Allah onu bir koyunla avaz etti ve İsmail Aleyhisselam'ın neslinde Peygamber Tacalib İmam Hüseyin Eyme yeter ki dünyaya gelip onlar bu dinin bəqasında, gəlməsində və qalmasında və bugünə qədər də bizə çatmasındakı olan rolun qurbanı İsmailin əvəzi olaraq sanki İmam Hüseyin əleyhissalam öz həyatında bunu tamamladı. Ona görə də biz İmam Hüseyin əleyhissalamın hətta o Kərbalada olduğu dövrdə o ki düşmənlərlə üz-üzə qalmışdı, İmam Hüseyin əleyhissalam həmişə onları bağışlanmağa hazır idi. Hazır idi. Və daim də onlar üçün narahat idi. Onları o cəhəndəm ataşından xilas etmək üçün narahat edir və onlar üçün möizələr edirdi, xütbələr edirdi, çağırışlar edirdi ki, bu vasitə ilə ən az bir nəfər də olsa onlardan belə xilas etsin. Və bu İmam Hüseynin xüsusiyyətidir. Ona görə İmam Hüseyn həm də bu dünyanın xilaskarı, xilaskarlarından biridir. Ki, əgər bu gün də dünya ona baxsa, İmam Hüseyn əleyhissalamın mədrəsəsinə baxsa, onun viladətindən ta onun şəhadətinə qədər onun həyatını araşdırsa, özü üçün böyük bir nümunə götürəcək, həm insanın keyfiyyətlərinə görə, həm azadlıq nöqteyi nəzərdən, həm də insanlara olan mərhəməti baxımından görə bilərlər. İmam Hüseyn bütün 120 min qoşun ondan üz-üzə dayandığı bir halda, övladlarını şəhadətə yetişdirdikləri halda belə onları bağışlamağa hazır idi. İmam Hüseyn əleyhissalam həm mərhəmətli, həm bağışlayan, həm təvazukar, həm də həqiqət yolunda insanın mərdcə, dayanıqlı, möhkəm olmasının bir nümunəsidir. Belə bir şəxsiyyətdir. Ona görə bu şəxsiyyətin dünyaya gəlişi sevindiricisi, əsas hal bundan ibarətdir ki, Peyğəmbərin evində həmin günü sevincin yarısı kədər də olsa, kədər idi. Çünki onlar bilirdilər ki, nə gələcək bu müsibət, hansı müsibətlər İmam Hüseynin başına gələcək. Ancaq sevinci bu idi ki, ilahi bir dinin yer üzərində bugünə qədər bizə çatması və gələcək nəslə çatmasından ötürü ən böyük bir vasitəti şəxsiyyət dünyaya gəlmişdi. Bu bizim üçün sevindirici haldır. Hansı ki, belə bir şəx, belə bir məqama bizim imamımız nail olmuşdur. Bu da bizim üçün bir fəxirdir ki, biz onun daşıyıcılarıyıq, onun yolunu gedənlərdənik və onu özümüzə nümunə götürmüşük. Bu bizim üçün bir fəxirdir. Ona görə bütün müsəlman aləmi üçün İmam Hüseyn əleyhissalatu vəssalam ücə bir şəxsiyyətdir. Nümunəvi bir şəxsiyyətdir. Çünki İmam Hüseyn əleyhissalatu vəssalam, əgər bugün dünyaya baxsaq, hətta İslami məzhəblərə baxsaq, neçə bir məzhəbə bölünsə belə, yenə də bunlar hamısı nədə? Dində birləşir, İslam dinində. Bu İslam dininin qalması məhz İmam Hüseyndən asılıdır. Yenə də ondan başlayır. Ona görə hər bir məzhəb hara qayıtsa, sonunda İmam Hüseynə qayıtmalıdır ki, çünki təzədən ikinci sanki İslama can, həyat o gündən başladı. Ona görə də İmam Hüseynə bütün müsəlmanlar borcludur. Və bundan da dairəni əgər bir az da kənara çıxsaq, bütün müsəlman yox, bütün insanlıq İmam Hüseynə borcludur ki, o dünyada insanı heyvani hisslərdən həqiqi bir kamil insan səviyyəsində yetişdirməkdən ötürü bir dinin qalmasında rolu olmuşdur. Bu əsasdır. Çünki insanın dünyaya gəlişi heyvani hisslərdən qalxaraq yücə bir mərtəbəni fəth etməkdir. Bu da ilahi bir dəyərlərin yer üzərinə gəldikdən sonra baş verməyi mümkündür. Çünki əgər biz baxsaq, İslama baxsaq, görürük ki, bugün məsələn, müsəlman dinində, deyək ki, Quran ayəsində hər hansısa bir Quran ayəsini ispat ediblər. Bunu hər hansısa bir suya oxuduğun zaman o sudakı daxili molekullar dəyişir və insan onu istifadə etdikdə fayda tapır, şəfa tapır. Və digər, hətta deyək ki, bütpərəslikdə də, digər dinlərdə də var ki, o suya müəyyən yaxşı sözlər dedikdə, hansı ki, dualar oxuduğu zaman o suda həmin, suyun tərkibində həmin molekullar, yaxşı molekullar yaranır və insana fayda verir. İstər İslam dinində, istər qeyri-İslam dinində bu hallar baş verir. Ancaq ki, məsələ fərqlidir. Məsələ fərqlidir ki, bir var həmin işə Allahın buyurduğu yollarla yanaşasan, sən o faydanı alasan, bir var ki, kənar işlərindən ki, hansı ki orada ilahi göstərdiyi yolla həmin şəfaata yetişmək, həmin xeyir işlərə yetişmək daha fərqli olacaq. Necə ki, İmam Əli əleyhissalam ki, o ki, bazarda
məscidə gedib namaz qılmağa öz qatırının ipini birinə vermişdi, yüyəni ki, saxlasın. Bu qaydanda necə idi? İmam Əli əleyhissalam gəldi, gördü ki, qatır boş-boşuna qalıb, başını buraxıblar. O adam da ipi götürüb, yüyəni götürüb, qaçıb. İmam əleyhissalam qolama ki, pul verdi, get bazardan bir yüyən al, gətir. O getdi, gördü ki, həmin yüyəndəki 2 dinara satıb. İmam əleyhissalam buyurdu, dedi ki, mən elə bu 2 dinarı onun üçün nəzərdə tutmuşdum. Ancaq Allah ki, onun üçün bu 2 dinarı ruzi ayırmışdı, o eləyə bilərdi bunu Allah yolu ilə qazansın. Yəni doğru halal yolundan, halal yolundan, o haram yolundan qazandı. Ona görə dünyada ola bilsin desinlər ki, digər yerlərdə, digər hətta bu təsdiq edən bir insan da müəyyən məsələlərdə görürsən ki, həmin işi görməklə o da sağalır. Müsəlman da həmin işi elədiyi zaman sağalır. Ancaq fərqimiz ondan ibarətdir ki, biz bunları öz buyurduqlarımızdan yox, İlahinin buyurduğu yollar çərçivəsində, onun sərhədləri dairəsində biz həmin nailiyyətə çatmaqdır, həmin şəfanı tapmaqdır və ya Allaha ibadətdirsə, onun buyurduğu şəkildə yerinə yetiririk. Ona görə də Allah Teala Quranda biz nə eləyir? Deyir ki, əti Allah və əti Rəsul və ulul əmri minkum. Allaha, Peyğəmbərə və ulul əmr sahibləri ki, hansı ki biz hədislərdə, rəvayətlərdə var ki, onlar 12 imamdır. Onlara itaat etməklə biz bu yolu gedirik. Ona görə də insani keyfiyyətlərdə ali səviyyəyə qalxmaqdan ötürü birinci də itaatdan başlayır. Ona görə ilahi ilə itaat bağlantısı o Peyğəmbərdəndir. O, ulil əmri minkumdan deyir ki, hansı ki onların da nümayəndələrindən biri İmam Hüseyn əleyhissalatu və salamdır. İnşallah şəfaəti bizə nəsib olsun. Hacı eyni zamanda Hazreti Əbülfəzl Əbbas əleyhissalamın və İmam Səccad əleyhissalamın da mövludu bu ərəfələrdədir. Bir dua edin inşallah müsəlmanlar üçün bitirə verişimizi. Allah'a and verək izzətinə cəlalına. Allah təala bu mövludları bütün müsəlmanlar üçün xeyirli, uğurlu, mübarək qərar versin. Amin. Dünyadakı olan bu müharibələr sülhlə əvəz olunmasına səbəb olsun, xəstələrə şəfa versin, əmin-əmanlıq yenidən bərpa olsun, təbii fəlakətlərdən dünyamızı qorusun. Allah Teala rüzümüzə bərəkət, ailəmizə mehribançılıq, can sağlığı gətirsin və bunların hər biri, hər bir ailə üçün, hər bir insan üçün əsasdır. Və bunların da başında duran insani keyfiyyətlərdir. Allah and verə izzətinə cəlalına ki, bizim hər birimizi müvəffəq etsin ki, biz bu şəxsiyyətlərdən insani keyfiyyətlərimizi doğru və düzgün öyrənək. Amin. Və ilahiyə doğru hərəkət edək. Əgər belə bir hal olsa, bütün dünya xilas olacaq. İnşallah. İnşallah. Təşəkkür edirəm, Hacı, var olasınız. Bayramınız bir daha mübarək olsun. Allah dualarınızı qəbul eləsin. İnşallah növbəti həftənin cümə axşamında görüşənə dək sağ olun.